oynuyorum ben sizinle. Psikopat oynayacağım. Psikopat oynamıştım ama yine oynayacağım. Çünkü taze güncelleme geldi, taze yerler geldi, taze donuz geldi, donuz donuz. Başlayalım oyunumuzu oynayalım. Donuz zat, taze otak zat geldi oynam. Onlar hamımız bir yerde çöre çörecük. Hadi başlasın. Ayda reklamı geçip gelirim. Ha dostlar tez reklam geçtim. Başlayalım oynayalım. Gı. Gedir adamımız. Böyle. Elimize silah gelecek. Dostlar təzə bir dənə belə qapı gəldi. Orada tövlə zat donuz. Oradadır. Dostlar bu qapıyı silahdan açırdı diye. Buradan vururdu, açırdı da vurulmur da pencereye vurup açacak. Go. Güncellemede böyle təzə şey gəlib biraz donur açanca. Bunu bura ataq. Bunu bura. Şeyimiz burada. Bunu böyle açma. Lan. Lan. Maşına çıkabilir ha. Lan kaldım. Kurtarın. Kurtar. Lan. Lan. Ha böyle diye domu orada da şeyimiz et adam psikopat yani psik adamımız orada psikopat psikopat da tam bir psikopat pişik kapıyı ortaya bizi görmesin yoksa gelip bizi öldürür. Hop. Bunda ile. Kaç et, kaç et. Öldürer bizi. Gelecek bu otağa. Sin. Belem, gözlü. Dostlar. Bağışlayın öskürdüğüm için. Dostlar. Psikopat məni öldürdü. Öldürəncə day o evdə doğmuru burada. Təzə yerdə burada da elə. Baxın, bunu açırıq. Burada da elə donuzumuz. O donuz bizi öldürə bilir. Öldürsəm pis olur. Dostlar day 3 round oynaya bilir o day oyunu. Hələ eləyib adamlar. Qaçırıq donuz buralardadır. Qaç, qaç. Təzə yerdə buradadır. Təzə yerdə bura. Dostlar, burada gizli bir dənə keçid var. Bura tualetdir. Bunu belə, bu tayın gizli keçidimiz. Mən görməyəm axı heç nə. Dostlar, ışığımı verim. Hə dostlar. Bu tayın gizli keçid. Bu keçid evə tərəf gedik. Bunu aç. Ətlərimiz töküldü. Burada. Gizli keçidimizdir. Hoppa. Psikopat haradadır, heç o da bilinmir ki. Götürək bu silahı. Flak. Mən açdım orada çiçeği. Burada çiçeği açdım. Yo. Ayda niyə açmadım ki? Öldür, gəldi, gəldi. Donuz adam, donuz adam. Nə donuz adam? Psikopat öldürdü. İkinci round. İkinci rounddur. Üçüncü roundda qutarıq. Üçüncü rantta kurtarı. Reklam keçib. Ha dostlar. Yenə öldürdü bizi. İndi dostlar burada donuzu görsədirəm. İndi bunu attım. Donuz gələcək. Butxana donuzumuz. İndi tez qaçaq. Qaçaq yoxsa bizi öldürəcək. Qaç. Qaç, qaç, qaç abi. Qoz, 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 qaç, qaç. Öldürəcək. Qaç. Haydi gəlik. Gəlir. Valla deyəsən gəlir. Qaçıram. Qaçıram. Nəyim var, nəyim yox. Qaç. Qaç. Qaç, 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 qaç. Qaçdı. Qa. Ay da gəldi öldürdü. Ay tam da çatmışdı məyə o gizli keçidə. Məsələn bunların hamısını bilirəm. Bu taxtayı götürürük. Bu pəncərəyə qırırıq. Və qaçırıq.
Hara kaçacaq? Hanı bu yer? Otxana qaç. Qaç abi, qaç, qaç, qaç. Domuz, domuz gələcək. Domuz, domuz. Domuz, domuz. Komuz, domuz. Qaç, qaç, qaç. Ooo, qaç doyur. Heç nə görsən mi ya burada? Gedək. Çıx, çıx abi, çıx. Silahı götürək. Silah harada düşdü? Silah. Domuz anı, domuz adam. Domuz adam nə? Psikopat. Psikopatımız. Yəqin yuxarı çıxmalıyıq dostlar indi. Biz. Yuxarı. Yuxarı. İnşallah yuxarıda dördür. Bura get. Püsam. Bura tamam abi. Buradan ağacdan bir... Hə, ağacdan gedək. Ağacdan, ağacdan. Buradan belə düşək. Aa, burada şeyimiz var imiş. Neyse. Birinci psikopatı öldürək sonra. Heç nə yoxsa beyi. Hardan açıldı lan? Bu niyə açın? Hə, açdım. Psikopatı öldürməyə gedək. Psikopat. Haradasan? Yəqin yuxarıdadır da bu. Burada namaz qılıyı neyinir? Bilinmir çıxıqı. İndi mən neyinəyəcəm? Gedək buradan haçar götürək. Haçar götürək maşının arxasını açaq. Getdik. Maşın haradadır? Maşın buradadır. Buradadır. Hə, buradadır. Aç. Qutuyu götür. Qutuyu qır. Qıray. Göy haçar düşdü. Bu göy haçar haraya açır? O mantıqlı. Bir sual. Hara açır lan bu? Bilmirəm. Dostlar, videoda problem çıxdı. Bu problemlə... Hə, dostlar. Bir saniyə qaqa. Göz, diyan. Hə, dostlar. Şeydi. Videoda problem çıxdı, dostlar. Ona görə təzdən başladı oyun. Videonun axırına birazdan gələcək. Heç olmasa sizə domuzun zadı görsədim tam. Alı, gəlsin bir domuz. Domuz. Gedək. Domuzun tövləsinin zadını tam görsədim. Buradır dostlar. Qızı da burada açırıq qapıyı zadı. Butana. Domuz da butana. Domuz gəlmə! Domuz! Öldürəcək. Gəlsə öldürək dostlar. Sizi öldürə bilir. Domuzdur da domuz. Məzələniyəm domuzdan. Yani. Lan çıxdım. Allah! Öldürdü. Mən dostlarım. Onda yavaşdan videonun axırına gələk. Bu videoyu donuzu zadı təzə şeyləri görsətmək üçün çəkdim. Onda sizi çox sevinəm. Like atın kanalıma. Abunə olun. Bye bye.